Süleyman Nemətovdan gedir söhbət. Naxçıvan Muxtar Respublikası Baş İdarəsinin rəisi artıq işinin başındadır bildiyimizə görə və öz heyəti ilə Bakıdan gətirdiyi heyətlə də bu səhər işə çıxıb. Mənbə bu cür deyir, hazırda kabinetindədir. Sizcə bu Daxili İşlər Naziri ləğv olunur, Bakıdan yeni kadr gəlir və əslən Süleyman Nemətov da səhv etmirəmsə Nehrəmdəndir, deyilmi? Nehrəmdəndir. Bəli, bu təyinat nədən xəbər verir və ümumi vəziyyəti necə dəyişdirəcək orada? Biz məsələ o yeni təyinatlara baxsaq görərik ki, hər biri yeni təyin olunan hər biri bir rayonlardır ki, o rəhbər, ümumi rəhbər Şahbuzdandır. PTK-nın rəhbəri, sədri, rəisi Şarırdandır. İndi polisin rəhbəri, belə deyək, o daxil, o polisin ora oldu baş polis idarəsi, onun rəhbəri, rəisi o Bağdaş rayonundandır. Sonra gömrük komitəsinin, dövlət gömrük komitəsinin Naxçıvan bürosunun rəhbəri Bakıdandır, yəni Bakı əsillidir, Bakıda anadan olubdur. Biz bu proseslərə baxanda, bu təyinatlara baxanda görürük ki, Vasif Talıbovun yaratdığı bir Şərur mafiyası var idi. O Şərur mafiyası darmadağın dağılır, yeni bir düşüncə sistemi, yeni bir o belə deyək, təyinat fəlsəfəsi həyata keçirilir. Hər bir rayonun, hər bir rayon o Naxçıvandakı qurulan yeni hakimiyyətlə təmsil olunacaq. Onların hər bir, belə deyək də, hər bir icra strukturu hansısa bir rayonun təmsilçisi tərəfindən idarə olunacaq. Bu müsbət hadisədir. Yəni, bu onu göstərir ki, Azərbaycan hökuməti orada yenidən hansısa rayonun o qruplaşmasının, mafiyalaşmasının qarşısını almağa çalışır. Və bunlar istər-istəməz bir-birləri ilə qrup əlaqələrinə girə bilmədiklərinə görə daha çox mərkəzə bağlı, özünü hiss edəcəklər, bağlanmağa çalışacaqlar. Yəni, bu müsbət hadisədir. Hər bir icra strukturunun, hər bir belə deyək, dövlət orqanının başına tamamilə başqa bir rayondan, deyək ki, eyni rayondan olmayan insanlar gətirilir. Məncə belə olmalıdır. Vasif Talıbov ona eləmişdi ki, bütün polis rəislərin hamısı şərurluydu. Bütün nazirlərin hamısı şərurluydu. Sanki bir şərur mafiyası yaratmışdı. Və sadə şərurlar da azından ölürdü. Yəni, mən bunu bütün şərurlara aid eləmirəm. Şərur cəmaatı, Naxçıvan cəmaatı arasında ən çox istismara məruz qalan yeriydi. Amma hakimiyyətdə olanların hamısı şərurluydu. Belə bir absurd bir sistem yaratmışdı Vasif Talıbov. İndi o sistemi dağıtmaq üçün görünür hər struktura fərqli-fərqli regionun insanlarını gətirib qoyurlar. Bunun da əsas səbəbi, yenə deyirəm, mərkəzə bağlılıq prinsipi ilə həyata keçirilir. Çünki onlar orada qruplaşa bilməyəcək, onlar istəyirsiniz mərkəzdən tapşırıq alacaqlar və orada heç kim özünün mafiyasını, çetesini qura bilməyəcək.